Xocavənddə silah-sursat aşkar edilib. İşğaldan azad edilmiş ərazilərdə polis əməkdaşları tərəfindən silah-sursatların aşkar edilməsi məqsədilə profilaktiki tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan verilən məlumata görə, Xocavənd rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş növbəti tədbirlər zamanı rayonun işğaldan azad edilmiş ərazilərindəki tərk edilmiş hərbi mövqelərdən 1 ədəd İqlazenit raket kompleksi, 15 ədəd raket və 97 ədəd minatan mərmisi aşkar edilib. Adiyyatı üzrə təhvil verilib. Lalə Əliyeva, Novruz Vaqifoğlu, Dünya TV.